92-ci il 25 mart. Bu auditoriyamız cəbhə xəttidir. Səhər qəzeti belə bir məqalə verdi. Və hətta burada yazılıb ki, bir tələbə evə deməmiş getmişdi. Atam oğlan Məmmədli Bakı Dövlət Universitetinin Qarabağ müharibəsindəki rolundan danışır. Bu il 100 yaşını qeyd edən Bakı Dövlət Universiteti əslində çox müharibələrdən, çox mübarizələrdən çıxsa da, Dağlıq Qarabağ münaqişəsi üçün də öz töhfələrini verib, həm də qurbanlarını. Düzdür, bugün ortada konkret bir rəqəm yoxdur və Bakı Dövlət Universitetinin Qarabağ müharibəsində rolu əslində ciddi bir araşdırma mövzusudur. Amma istənilən halda o araşdırma şahidlərin dilindən yazılmalıdır. Şəhidlərin ruhu şad olsun deyə. Məzar Rüstəmov, deməli, o çox gənc zabit idi, tarix fakültəsini bitirmişdi. Çox gözəl, deməli, ailə tərbiyəsi almış bir gəncimiz idi. Düşmənlə son patronunacan vuruşmuşdu. Hətta onu mühasirə eləyib tutmaq üçün, deməli, taxıl sayəsində yandırmışdılar. Sonuncu qumbara ilə özünü də partlatmışdı. Rövşən, deməli, Goranboy zonasında o şəhid düşdü snayperlə. Deməli, o da, onun bir sözü vardı, yoldaşlarına deyibmiş ki, əgər şikəst olsa məni gülləliyin. Müsahibim deyir ki, Bakı Dövlət Universiteti Qarabağ münaqişəsi başlayan kimi həm ideoloji cəbhədə mübarizə aparırdı, həm də ön cəbhədə. Xocalı hadisəsindən sonra artıq çox böyük bir, deməli, hadisə idi, bu qanlı olaydı. Artıq biz dura bilmədik burada, duruş gətirə bilmədik və universitetdən könüllü dəstələr başladıq hazırlamağa və burada qərargah yaratdıq Bakı Dövlət Universitetinin nəzdində. Qərargah əsas binada fizika fakültəsinin zirzəmisini elədiyi 25 metrlik tir atıcılıq mərkəzi. Qızlar, oğlanlar orada deməli tüfənglərdən toz 8, yəni kiçik kalibirli tüfənglərdən nişan almağı öyrəndilər. Və universitetin bir sıra gənc müəllimləri, sonra belə axsaqqal müəllimlərindən də məsləhət alırdıq və əsasən də tələbələr, bütün fakültələr təmsil olunurdu. Və belə bir şəraitdə biz artıq dəstələri hazırlayırdıq Səlyan kazarması deyilən yerdə. Bir də universitetin həyətində bir də baxırdın ki, burada dərs gedir. Həyətdə vızvat-vızvat, bölük-bölük, hərbi formada tələbələr sıra yerişlərini öyrənirlər. Deməli, bu siyahı universitetdən gedən tələbələrin siyahısıdır. O dövrdə tutulub. Bu siyahını tutmuşuq. Və bunların arasında... Oxumaq olar. Deməli, müxtəlif fakültələrdəndir. Mən oxuyum da. Həmidov Nizami, bu yaxşı qranatəmiyot atırdı, qumbar atanla istifadə edirdi. Rızaev Rövşən, çox yaxşı coğrafiyadan idi. Süleymanov Nati, Xələfov Nərman, Yusif, Zahir və başqaları. Knyaz Aslan da həmin dövrdə Bakı Dövlət Universitetini yenicə bitirib, orada laborant işləyirdi. Qarabağ müharibəsi onu həm də hərbi jurnalistikaya gətirdi. Xalq ordusu adlı bir qəzet yaratdıq, Müdafiə Nazirliyinin rəsmi orqanı olaraq. Və belə qərara gəldik ki, əlbəttə ki, Müdafiə Nazirliyinin xəttinlə cəbhə bölgələrinə ezamiyyətə gedək və müharibənin gedişini öz gözlərimizlə görək, oradan isti-isti operativ reportajlar hazırlayaq və qəzetimizə çap edək. Belə deyilədik və təvazökarlıqdan uzaq olsa da mən deyim ki, biz bir qrup gənc o dövrdə müstəqil Azərbaycanın hərbi jurnalistikasının əsasını qoyduq və eyni zamanda qəzetlə bir yerdə bir qədər sonra Müdafiə Nazirliyinin hərbi nəşriyyatı yarandı və biz həm də orada redaktor kimi fəaliyyət göstərməyə başladıq. Bugün Bakı Dövlət Universitetinin auditoriyası cəbhə xətti deyil, amma əminəm vəziyyət tələb etsə, yenə də Bakı Dövlət Universiteti ön cərgədə olar, həmişə öndə olduğu kimi.